7:31 və biz yola çıxırıq. Yolumuz isə Şəkiyədir. Hava şəraiti əlverişsiz olduğundan Bakı-Şamaxı yolunu deyil, Ələt-Qazax yolunu seçdik. Yolumuz 40 km uzandı, amma daha təhlükəsiz şəkildə çatdığım bana. Duzlu məzəli lətifələri, gözəl təbiəti, ipəyi və tarixi ilə seçilən Şəkidəyik. Paytaxtdan 300 km-ə yaxın məsafədə yerləşir Şəki. Bu da avtomobillə təqribən 4 saat vaxt edir. Uzun görünə bilər. Amma yolun sonunda fərqli və maraqlı şəhərin sehrinə düşürsən. Şəki isə Xan Sarayı ilə çox cazibədardır. Gəldik Xan Sarayına. Xan Sarayı 18-ci əsr memarlıq abidəsidir və Azərbaycanın dünya əhəmiyyətli abidələri siyahısındadır. Burada bir neçə əsr geriyə qayıdacağınıza əmin olun. Nadir memarlıq incisi Azərbaycanda ilk müstəqil xanlığın əsasını qoyan Hacı Çələbi xanın nəvəsi Hüseyin xanın dövründə inşa olunub. Tikintisində heç bir mismardan istifadə edilməyib. Saray şəbəkələri ilə göz oxşuyur. Çox nəfis tərtibatdadır buranın içi. Həm tavanı gözəldir, həm bütün saray boyunca, sarayda hansı otağa girirsənsə, daxil olursansa, çox gözəl işləmələrlə işlənib, nəbati naxışlarla işlənib. Gəlib görmək lazımdır bunları. UNESCO-nun dünya irs siyahısında yer alan Şəkidə sizsə onun çaydaşları döşənmiş küçələrində dolaşın. Təmiz dağ havasını ciyərlərinizə çəkin. Kərpiç tikillərin gözəlliyindən zövq alın. Şəhərin yuxarı hissəsində qoşa çatılı damları ilə seçilən 19-cu əsrə aid binalar, məscid və hamamlar da diqqətinizi cəlb edəcək. Şəkidəsizsə və buradan hədiyə alıb aparmaq istəyirsinizsə Mirzə Fətəli Axundzadə prospektinə gəlin. Bura Şəkinin ticarət küçəsidir. Sənətkarlar burada fəaliyyət göstərirlər. Şəki kələqayısından tutmuş, paxlavasına, halvasına kimi bu yerdə tapa bilərsiniz. Həm söhbəti olduğumuz Sevinç Sədiyeva təkəlduz ustasıdır. Hələ uşaq üçün, yəni deyək ki, ikinci sinifdə, üçüncü sinifdə oxuyanda hələ heç nə yox, güllər toxuyurdum, gül düzəldirdim, jiletlər toxuyurdum. Belə bax, o gördüyünüz o papuçlar var ha, ayaqqabı formasında, krasovka. Şəki bizi gah yağışlı, gah qarlı, gah da açıq buludlu havası ilə qarşıladı. Amma əlverişsiz hava şəraiti Şəkidən zövq almağımıza əngəl törədə bilmədi. Bura birlikdə səfər etdiyimiz qardaş Türkiyənin TRT kanalının əməkdaşları da Şəkidən yüksək zövq aldılar. Gerçəkdən burası çox mistik bir şəhir. Çok hoşumuza gitti. Hava ne kadar böyle karlı ve soğuk olsa da gezmeye doyamadık. Şəkinin gözelliklerinden doymak mümkün değil. Onu keşfetme, gezme için ise kısa seferler kifayet etmir. Bu sebepten de Şəkiyə bir gelen bir de qayıdır. Şəkiyə bir günlük səfərimiz yekunlaşdı. Azərbaycanımızın bu gözəl, unikal bölgəsindən sizə reportajı təqdim etdi Günel Habil qızı, Xaliq Əliyev, Mədəniyyət Xəbərləri.